Şuşada tarixi dini mədəniyyət abidələrindən biri olan Yuxarı Gövhər Ağa Məscidi və ya Şuşa Cümə Məscididir. Bu şəhərin mərkəzi meydanda tikilmiş ən qədim məsciddir. Yuxarı Gövhər Ağa Məscidi ölkə əhəmiyyətli tarixi mədəniyyət abidəsi kimi də qeydiyyata alınıb. Yuxarı Gövhər Ağa Məscidi 1883-1884-cü illərdə İbrahim Xəlil xanın qızı Gövhər Ağanın tapşırığı ilə memar Kərbəlayı Səfixan Sultan Hüseyn oğlu Qarabağı tərəfindən inşa edilib. İndiki məscidin yerində hələ Şuşa şəhərinin əsasını qoymuş 1752-ci il Pənahəli xanın dövründə qarğı və qamışdan inşa edilmiş məscid olub. Pənahəli xan titirdiyi bu məscid 1768-ci ildə İbrahim Xəlil xan tərəfindən daşla yenidən inşa edilib. Daha sonra isə bu məscidin yerində müasir dövrümüzə qədər gəlib çatmış Yuxarı Gövhər Ağa Məscidi kimi tanınan həmin bina inşa edilib. 1992-ci il mayında Şuşa mənfur qonşularımız tərəfindən işğalı nəticəsində məscid erməni vandalizminə məruz qalıb və qismən dağıdılıb. Minarələrin dekoru zədələnib və çardivari örtükləri sıradan çıxarılıb. Təmir bərpa işləri adı altında məscidin daxili interyerində ciddi dəyişikliklər edərək tariximizi saxtalaşdırmağa çalışıb ermənilər. Şuşa şəhəri 2020-ci il noyabrın 8-də Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə rəşadətli ordumuz tərəfindən azad edildi. Qələbəmizdən qısa müddət sonra mədəniyyət paytaxtımızda geniş miqyaslı yenidən qurma və abadlıq işlərinə başlandı. Dövlət başçısının sərəncamına əsasən məscid yenidən bərpa edilərək tarixi simasına qaytarıldı. Bugün Şuşada gözəl bu məscid tariximizin bariz nümunəsidir.